Neyse, devam edir ve hazırda öz ifasını təqdim etmək için mən istərdim Novruz Hüseyni mesela yaxından tanış edeyim. Hoş gördük bir daha. Akşamınız xeyir. Mən də çox dəyərli müsuliyyətimi salamlayıram və bizi ekran qarşısında, eləcə də bu gözəl zalımızda izləyən çox dəyərli muğam sevər tamaşaçılarımı salamlayıram. Və mən özüm Ağdam şəhərindən təmsil edirəm, Ağdamlıyam və müsabiqə Bakı şəhərinə qatılmışam. Bakı Humanitar Kollecində təhsil alıram. Müəlliməm də Respublikanın xalq artisti gözəl xanım Gülyaz xanım Məmmədovadır. Və öz müəllimi də salamlayıram. Üstümdə əziyyət çoxdur. Oxuyacağım muğam isə Zərf muğam Arazbar olacaq. Uğurlar diləyirik sizə. Buyurun səhnəyə. Thank you.
Hüseynov öz ifasını təqdim etdi. Biz dəyərli münsiflər heyəti üzvlərinə söz veririk ki, onun ifasını qiymətləndirsinlər. Mənsum əlim, buyurun. Əlbəttə, Araz Bağrı çox gözəl bir zərf muğamdır. Ben bunun ən mahir ifaçısı Şərqin böyük xanəndəsi Yaqub Məmmədoğlu. Yəni, xalqın yaddaşında çox gözəl qalıb. Təbii ki, Seyid, bunu doğrudur. Yaradıcısı Seyid Şunskidir. Yəni, mən sonraki ifaçıdan danışıram. Yəni, daha çox bu gənclərin istifadə elədiyi bu günləri, yəni daha çox Yaqub Məmmədovdur. Və biraz da bunun səsi onun cavanlıq səsinə bənzədi. Mənə yəni elə gəldi. Ona görə onun adını çəkdim təbii ki. Gözəl başladın, şövqlə başladın. Biraz axıra yaxın elə bir biraz səsin yoruldu. Amma yaxşı oxudun. Mən sana bugün sənə 9 veririm. Düzgün öz qiymətini verdim. Təşəkkür edirik. Mənsum müəllim 9 balla qiymətləndirdi Novruz Hüseynovun ifasını. Sərdar müəllim, buyurun. Doğrudan da Araz Bağrı mürəkkəb zərb muğamlardandır. Çünki zil pərdədə, hərdən o şah pərdədən də zilə doğru, yəni xanəndə birbaşa oradan tutur, oradan oxuyur və çox həmişə biz özümüz fikir veririk ki, görəsən sesi sona qədər davam getirə biləcək, sapmayacağım yerinə. Noruz dayandı, möhkəm dayandı və ifası bugün mənə xoş gəldi və mən ona məmnuniyyətlə 9 qiymətləndirəm. Təşəkkür edirik. Arif müəllim, buyurun. Noruzun səsi mənim xoşuma gəlir, qəşəng səsi. Şirin səsi. Biraz bir səhniyə çıxır da bu, nə qədər olmasa təzə-təzə səhniyə atılıbdır. Yaxşı olacaq. Get-gedə yaxşı olur. Mən onun səsinə inanıram ki, yaxşı xanəndə olacaq, yaxşı muğama törgənəcək. Mən də sənə bugün belə səsinə görə sənə 9 verirəm. Amma toya get. Təşəkkür edirik Arif müəllim. Əlbəbi müəllim, buyurun. Bu saat toyda Araz Bağrı oxutdan yoxdur. O qabaq idi. Toya gedərdik, əvvəl-əvvəl. Əvvəl-əvvəl deyərdilər ki, nə oxuyaq sənin üçün əmir dayı? Deyirdi ki, rəhmətli çobbar gələr, çobbar deyə bilmirlər Bakırlar, çobbar dinlər. Rəhmətli çobbar gələndə ya Araq Kabil oxuyardı, ya Araz Bağrı Osmanlı. Bax, bunu deyirdilər. Bakı kətlərində. Özün o, bu mənə Kürdəxanada rast gəlir. Bu, həmən əmir dayı Kürdəxanada idi. Özə tarşanım hacı idi. Mən də təzə öyrənmişdim ağadan Araz Bağrı manı. Oxudum. Dedi ki, ay hacı, sən bu uşaqlarla tapmışsan. Uşaqdım, cavandım da. Dedi, elə bu Gül Əhmədin qardaşı oldu. Aa, tanıyıram, tanıyıram. Bundan razı qaldılar bizdən. Yaxşı, birdən mən Araz Bağrı bilməsəydim, manı bilməsəydim, nə eləməliydim? Çünki vaxtı gördü ki, uşağımla. Araz Bağrı Heyratıdan çətin döyür. Heyratı Araz Bağrıdan çətindir. Düz danışmaq lazımdır, bunu bilmək lazımdır. Heyratı tamam ayrı şeydir. Araz Bağrı bir pərdən tutur. Dedim, ey gül boyla sallama. Burada heç nə yoxdur. Heç bir şey. Bir dənə axırda bu var. Amma Araz Bağrını da şoxudurdular. Çünki orada ritim dəyişilir. Araz Bağrının ritimini saxlamaq çətin idi. Onun üçün xanəndəni onunla sınayırdılar. Üç nəfərdik də, tar, kamança mən, dəfərimdə. Gərək mən o ritmi düz tutaydım. Əgər düz tuturamsa, deməli, Araz Bağrını bilirəm. Amma indi, maşallah, orada nağar çalan vurur, bu da öz keyfində heç dəf çalmaq bilmir. Düz danışmaq lazımdır. Amma mən bənəlçik oxumaqla yəqin ki, ona 8 verəcəm. Təşəkkür edirik. Əlbəbi müəllim 8 balla qiymətləndirdi Novruz Hüseynovun ifasını. Ramiz müəllim, buyurun, sizi eşitək. Novruz, hörmətli Əlbəbi müəllim çox gözəl düz deyir. Zərbi muğamlar hamısı çətindir, amma bunların hamısından
kat kat çatın heyratıdır. Həm ifası üçün, instrumental ifası üçün, həm də xanəndə üçün çətindir. Və bunların ən çətini, ən ağırı ordadır ki, zərb-i muğamı bir balaca xaric oxusan, o da bilinir. Səs yerində oturmasa, o da bilinir. Bax, buna fikir verməlisiniz. Bunu yadından çıxarma. Bu bir. İkinci, çalış həddindən artıq muğamın özünün intonasiyasına uyğun zərb-i muğamı oxu. İntonasiya çox vacib məsələdir. Bu iki. Üçüncü yenə sənə deyirəm ki, bax, sənə bax, keçənci birinci ifada mən qulaq astım. 8-9 arasında tərəddül oldu məndə. Amma dedim ki, inşallah o bir ifada biraz artırar, biraz olar, olar 9. Amma hələ yenə də ehtiyat edirəm mən sənə. Mən səndən daha gözəl ifadalar gözləyirəm. Gözləyirəm səndən və sənə hələlik 8 qiymət veririm. Təşəkkür edirik, Ramiz müəllim, Səkinə xanım, buyurun, sizin qiymətləndirmənizi eşidək. Səsin gözəldir, çox gözəl səsdir, həqiqətən. Arazbarı da sən səsinə çox gözəl düşür. Qaldı bizim sənətkar dostlarımıza, oxuyan bilən üçün çətin dördəşini oxumaq. Heyratda oxuya bilər, Arazbarı da oxuya bilər. Oxuya bilən üçün oxuya bilməyəm. Heç. Amma qaldı bir dənə tövsiyəm, tara qulaq as. Tara qulaq as, tara eşit. Qəşən başladın, sonra arada səsin eşitmədin. Yəni, bir dənə buna qulaq as. Amma səsin çox qəşəndir və mən sənin gələcəyə inanıram. 9 bal. Təşəkkür edirik, Səkinə xanım, Nadir müəllim. Buyurun. Ağam müəllim yoxdur burada. Allah ona can sağlığı versin. Bu yaxınlarda Allah qoysa qayıdacaq. Mənim yadımdadır 80-ci illərdə Əlbaba müəllimdən xahiş elədim. Axan da dedi ki, mən dedim ki, elə eləyək, Arazbari o vaxtı bizə Osmanlı deməyə qoymurdular. Biz mani deyirdik, Arazbari mani. Və Əlbaba müəllim aralarda sahib qulaq Əlbaba müəllim aralarda, ansambrda, elə gözəl rənglər, elə gözəl dəramətlər, Arazbari Osmanlı oxudu, Ağam müəllim. Heyf ki, o zapis qalmadı, o çəkiliş qalmadı. Ancaq elə gözəl aldı, səhəri filarmoniya qabağa dəydi bir-birinə. Dedim ki, şeyə, Ağxana, Ağxan, gəl götür tez nə qədər sənin yadındadır, ansambrın da yadındadır, gəl bunu zapis eləyək. Daha bilmirəm o, Fiyaletvada zaps elədilər, onu lentə yazdılar ya yazmadılar. Yox, ikisi bir yerdə. Yox, yoxdur. İkisi bir yerdə yoxdur. Mən bilən yoxdur. Yox, ikisi bir yerdə. Mən çox yadımda qalıb, yaddaşımda qalıb, Əlbaba müəllimin ansamda elə gözəl ritimlər var, elə gözəl rənglər, dəramətlər indiyə kimi elə mənim o yadımdadır. Qaldı bizim Novruza. Novruzun dəyərli səsi var. Valla biz bu uşaqları hamısını seçmişik. Ancaq ki, çox qəribə odur ki, bizim burada oxuyan 20 nəfər uşaqdan birinin səsi obrusuna oxşamır. Hamısı fərqli səslərdir. Və Novruz da o fərqli səslərdən biridir. Sənə indi tövsiyələrin münsiflə heyətləri dedilər. İndi onları hamısını mütləq fikir vermək lazımdır. Bir də mənim tövsiyəm var sənə. Çalış zilləri qalxanda səsin dəyişməsin. Səsin dəyişir, gözəl səsin var. Bax, o da sənətkarlıqdır, sonra olacaq. Ancaq indidən çalışmaq lazımdır onu. Çünki tamam ayrı təsirat yaradır. Elə bil o səs deyil, elə bil o oxumaq deyil. Mən bu günə sənə qiymətimi kəsməyəcəm, mən sənə 9 verəcəm. Təşəkkür edirik. Nadir müəllim də 9 balla qiymətləndirdi Novruz Hüseynovun ifasını. Ümumi hesab isə 61 balla qiymətləndirildi. Təşəkkürümüzü bildirir. Sizi gözləmək.